Değerli izleyiciler, isterdim sizi bu araziyle bir tanış edeyim. Deməli, Bakının mərkəzində bilirsiniz ki, yaşıllıq deyilən masiv zona çok az qalıb da. Hamısı sındırılarak, ağaçlar qırılarak, yerində göydənənlər, binalar dikilib və ya da şanslı ticaret obyektlər. Bu ərazi deməli, 20 yanvardan Xırdalan istiqamətinə hərəkət edəndə ekoloji postunun yanındakı böyük meşə masividir. Bu Sovetlər dönemindən qalan bir ərazidir. Yani bu burada demək olar ki böyük bir hissəsini yol tərəfdən artıq məhv ediblər, zəbt edirlər. Yani bura qalır. Burada tez-tez yanğınlar baş verir. Görürsünüz bu ərazi boşalıbdır. Yanğın boşalıb. Deməli yanğın baş veribdir və dünən söndürülübdür. Hal-hazırda bizə yaxınlaşdılar Fövqəladə Hallar Nazirliyinin müvafiq qurumunun yanğından mühafizə bölmələrinin işçiləri və onlar niyə çəkiliş apardığımızdan maraqlandılar. Ya biz də izah elədik. Heç bir problem yoxdur, yanğın söndürdü. Ancaq maraqlı olan budur ki, bu ərazidə tez-tez yanğınların baş verməsi maraqlı görünür. Çünki çox münbit bir yerdir. Biz istərdik ki, əlaqədar qurumlar yani bu yanğından əlavə buranın ciddi nəzarətə götürsünlər ki, sabah burada hansısa aliqarxlar və yaxud da ki iş adamları və yaxud da vəzifəli şəxslər buranı zəbt edib, ağaçları sındırıb, yanğını bəyan edib, hansısa bir obyekt göydənən ucaqmasında. Bura şəhərin mərkəzində olan, çox gözəl bir mərkəz hissəsinə yaxın olan bir gözəl yaşıllıq masividir. Ekoloji Nazirliyi, əlaqədar qurumlar bu məsələni nəzarətdə saxlasınlar. Çünki biz görürük ki, adətən bir yerdə yanğın baş verir və yaxud da ki bir nəsə bir olu, bir hadisə baş verir, sonra oradakı ağaçda sındırılır, yerində hansısa bir obyekt ucaqlanır. Bunu istərdik ki, ciddi nəzarətdə saxlanırsın. Təşəkkür edirəm.